hiç olmaz yani. Yok. Sadece olan kitablarında da var ki, Ömür Kurçun verib. Mənə var. Mesela Kuleyni de var. Onlarda bizde necə Səl Buxari məqamdadır. Onlarda Kuleynidir. Onlarda var ki, hatta fəslin adı belədir ki, Əli Ümür Kurçun kızın verdi Ömərə. Altın əndir vayet orada. Həmçin başka kitablarında da var. Sadəcə bilsən, onlar bəziləri inkarlayan bilmirlər. Bəzilər isə deyiblər, başka məna veriblər. Deyiblər, ya oğrayıb, ya güclə təzik edib Əliyə əli verib. Veya cin idi. Veya cin idi, çünki Əli bin Əbi Talib Nəcrandan cinləyə çağırır. Cinlər Əli Mədinədə də var da. Nəcrandan növ çağırır, neysə. Çağırır, deyir ki, sən Ümür Kurçunun sifətinə gir. Və Ömər bin Xattab birinci gecə girəndə yanı Ümür Kurçunu görür, Ümür Kurçun qırağda oturub, yaxınlaşdıqca Ümür Kurçun böyüyür. Götürür onu atır şeyə. Deyirlər yox ki, zibil qablayında o vaxt belə yox idi. Zibil atılan yerə də. Ona hatta oyanır belə. Belə deyir ki, bəlkə yuxudur. Təzədən girir, görür yenə Ümür Kurçun oturub, yenə böyüyür. Bunlar hamısı nağıldır, min bir gecənin ağılları. Heç min bir gecədə də yoxdur. Ona görə qardaşlar, hər halda biz avamların söhbəti, avamdırlar, yəni bilmirlər. Bəzilər danışır belə bilmir. Başlamaq lazımdır. Sahabələr tən eləmək dinə tən eləməkdir. Əhl-i beytə tən eləməkdir. Peyğəmbərə tən eləməkdir. Vəssalam. İqamə ver, namazı qılın.